113 saylı Qax Şəki seçki dairəsinin 4 saylı məntəqəsində səhhətləri seçki məntəqəsinə gəlməyə imkan vermədiyi üçün 7 nəfərin evinə daşınan seçki qutusu aparılıb. Onlardan biri də Vətən müharibəsi şəhidi Asəf Ağayevin atası Abid Ağayevdir. Məntəqə sədri Dilşad Mustafayevanın sözlərinə görə, seçicilərdən 7 nəfər onlara müraciət edərək evdə səs vermək istədiklərini bildirib. Beləcə məntəqədə daşınan qutu hazırlanır, səs verəcək seçicilərin bülletinləri qaydasına salınaraq məntəqə üzvü və müşahidəçilərdən birinin iştirakı ilə yola salınır. Vətən müharibəsi şəhidi Asəf Ağayevin atası Abid Ağayev uzun illərdir yataq xəstəsidir. Parlament seçkiləri ilə əlaqədar Abid Ağayev dairə seçki komissiyasına müraciət edərək, evində səs verməsi üçün şərait yaradılmasını xahiş edib. Buna görə də onun evinə daşınan seçki qutusu gətirilib. Şəhid atası bülletini bir daha diqqətlə nəzərdən keçirdikdən sonra öz namizədinə səs verib.